Dostlar, hamınızı deməli 15 iyun 2021-ci ildə salamlayırıq. Ərazi olaraq bura Quba rayonu ərazisidir. Dəqiq yer desək, yer adı desək, Xaltan İstisu deyirlər bura. Biz əslində qaç başqa yerə gedirdik. Səhəcə yolu üstü gördük, İstisu yəni döndük ki, görək nə olacaqdır. Bir torpaq yolundan, daş yolundan, çay içi yolundan, belə deyim, çay vadisindən gəldi, cilcil çay vadisindən gəldi. Belə bir yerə gəlib çıxdıq. Azərbaycan ərazisində İstisu əslində qaz taksi naftalanda deyil, bir çox yerdə var. Bu da onlardan biridir. Xaltandakı İstisudur. Bax, bu tikili, ya indi baxdıq, içində vanna var, cəmaat içində gəlibsin bir. İçəridə iki nəfər var idi. Soruşduq, bəs neçə vaxt gəlirsiniz? Bilməm, dedi, yəni biz bura çoxdan gəlirik. Müalicə üçün gəlirlər, həm içirlər suyu. Çoxdan gəlirlər, yəni babası, onun da babası, yəni yüzillər boyunca gəlirlər. Belə bir şey tikil bəlkə də. Sauna tipli bir şeydir. Deyir, hə. Sauna tipli bir şeydir. Su necə dadır? Su şor deyil, amma istidir. İstidir və şurdadır. Burada baxın, bu tikil təzə tikilir. Və yuxarıda da bir çox tikili var. Bu... Əl vurdu. Getirə qədər istidir. Yol və infrastruktur atıdığım o qədər super deyil. Amma gəlmək olar. Maraqlı yerdir. Gəlib burada yaşamaq olar. İnternetsiz, qazsız, işıqsız bir yerdir. Burada bir yer də var burada. Burada deyilənə görə ayaq yollar. Dedim, sivilizasiyadan uzaq bir yerdə istirahat eləmək istəyirsinizsə, bura gəlməyə dəyər məncə. Relief də bir şey deyim, Gilgitçay vadisi, Gilgitçay ovalığı demək olmalıdır, vadisi də çay vadisi boyunca, yatağı boyunca geoloq və paleontologlar üçün çox süper bir yerdir. Tədqiqat üçün çox süper bir yerdir. Çünki dağlarda çoxlu biz strukturlar gördük. Və nəhayət gəlib yerə çıxırıq. Düzdür, bura dalan sayılır. Buradan yuxarı Şabranın kəndləri var, Quban kəndləridir, başlayır. Belə bir mənzərəsi var ətrafında. Sakitçilikdir. Əsas odur.